Həzrəti Musa əleyhissalam Allaha dedi ki, ilahi, istəyirəm ki, peyğəmbərlərin də başa düşmək olmur ki, qəribə istəkləri vardı Allahdan. Dedi, mən istəyirəm cənnətdəki qonşumu mənə indidən göstərəsən. Kim olsa yaxşı? Dedi ki, sənin başında qəssab var, o. Qəssab. Qəssab niyə görə? Getdi ona, demədi hələ heç nə. Gəldi, tanış oldu, görüşdü. Dedi, gedək sizə qonaq eləməni apardı. Musa əleyhissalam göz qoyur buna ki, bu mənim qonşum olacağı ulul əzm peyğəmbərin cənnətdə. Bu qəssab. Həzrəti Musa təəccüblənmir, bəlkə mən təəccüblənirəm. Övliyalar özlərini, deyir, İbrahimi Xəlilullah Allah dost seçmişdi. Tanışmışam bunu keçmişdi. Neçə il bundan qabaq. Mələk gəldi, Həzrət Cəbrail. Həzrəti İbrahimin qapısını döydü, gəldi, daxil oldu. Əvvəl özə uzun təfsilatla da danışmıram. Qısası soruşdu ki, nə üçün gəlmirsən? Dedi, Allah birini dost seçib özünə. Allah birini özünə dost seçib, gedirəm ona müjdə verəm. Bir an İbrahimin ağlına gəlmədi ki, mən olaram. Dedi, Cəbrail, o kimdə onu göstər, gedim onun əlindən, ayağından öpüm, ona xidmət edeyim. Heç ehtimal vermədi 1% ki, bunun özündən söhbət gedir. Dedi, o dost kimdir? Xoşbəxt adam. Allah, Cəbrail dedi ki, o sənsən, səni dost seçib. Musa əleyhissalam da təəccüblənmir. Sadəcə gəlib görsün bu qəssab nə əməlin sahibidir ki, Musanın qonşusu olacaq. Deyir, oturdular çörək yeməyə. Baxır, bir xüsusi əməli yoxdur. Bir müddət qalıb bundan. Oturublar çörək yeməyə. Deyir, bu yiyə-yiyə gedir o bir otağa, gəlir, gedir, gəlir. Musa əleyhissalam baxır, görür ki, bir xəstə anası var, qoca anası var. Bu yemək hazırlayır onun üçün. Sonra görür, hazırladı, aparır, onu yedizdirir. Yedizdirə anası dua edir ki, Allah sənin Musa əleyhissalamla məşhur eləsin. Vəssalam. Çox da şey tələb olunmur. Ananın duasıdır, anaya xidmətin nəticəsidir ki, bir qəssab gəlir, Həzrəti Musanın dostu olur.